Salam, hər vaxtınız xeyir olsun. Gördüyünüz Keşlədəki işimizdir. Artıq da yerin laminatı da vuruldu. Belə. Kuxna mebeli də belə çıxdı. Bu da belə. Aboylar bitirdik. Tavanlarımız belə oldu. Tavanlarımız, yerin laminatı. Bura isə zaldır. Burada belə lepkalar işlənildi. Bu da tavanı. Laminatımız. Bu da belə yataq otağıdır. Oraya şkaf olacaqdır. Bu da belə. Burada belə pena qoymuşuq. Bura buradan hündürdür. Buranın təmiri olunmadı. Sadəcə ev deyil ki, qalsın. Bura belə taxta vurmuşuq. Laminat gəlib orada düzələcəkdir. Kollektorumuz da bura yığılıb. Bu da belə. Allah xeyir versin.